Məclis iştirakçıları, hər birinizi xoş gördük. İlk öncə mən Bəhram əmiyə göz aydınlıq verirəm. Qəhrəman qardaşımıza göz aydınlıq verirəm. Allah xoşbəxt eləsin, yarayanlardan olsunlar inşallah. Əl-Üstət müəllim, Allah sizi Şirvan ilinə çox görməsin. Allah sizi var eləsin. Aşıq Rıza, xoş gəlmişsiniz qardaşım. Elmar qardaşım, hər birinizi xoş gördük. Adı kimi, sənəti də şirin olan Şirin Bala qardaşım. Hər birinizi xoş gördük, gözəl musiqilərimizlə. Ha ha ha!
Atam sübhə kimi ahı fəqan etməndəyəm. Gecə ta sübhə kimi ahı fəqan etməndəyəm. Dayanıb dövr eləməyəm. Nəfsinə qanım dəyni. Hər şey əlada xudaya, yerdə köməyim sənsən Hər şey əlada xudaya, yerdə köməyim sənsən Səndən özgə kimsəyə, yoxdur cübalım neyni məqdala Gəzdim Lənkəranı, gəzdim mən qaxı Deyirəm alam qurban, gəzdim Lənkəranı, gəzdim mən qaxı Fəqəyyət məni heyran etdi, yurdum Şamax, maşallah Şirvan torpağıdır, həmsanı sağı Şirvan torpağıdır, həmsanı sağı Elmi muğamı, gözü şamaxı Ay Nəsimi, Nəsimi soyuldu Əndə diyağı, şairə yaz tutdu eli şamaxı Nəsimi soyuldu əndə diyağı, şairə yaz tutdu eli şamaxı Ay balam, ay aman Kəndimin obamın əziz şəhəri Kəndimin obamın əziz şəhəri Onlara can verən Sən aşirivan Onlara can verən Sən aşirivan O yaşı tarlada Nazı yerləri O yaşı tarlada Nazı yerləri İlhama gətirən Sən aşirivan İlhama gətirən Sən aşirivan Dilim dilim Ay balan eynim Ay solan eynim Ay yarın eynim Keçiri bahar həmidə